Məhərrəm ayı tarix boyunca insanlar üçün sevindirici və kədərləndirici hadisələrin baş verdiyi bir aydır. Məhərrəm ayının İslam dünyasının bu qədər məşhurlaşmasının səbəbi bu ayda Kərbəla faciəsinin baş verməsidir. Hicri tarixli 61-ci ildə Peyğəmbərimizin nəslindən gələn bir qrup seçkin insan Kərbəlada vəhşicəsinə şəhid edilmişdir. Bu faciə İslam tarixinin göründüyü ən dəhşətli hadisələrdən biridir. Bu cinayətin İslam dünyasının bağrında açdığı yara hələ də qanamaqdadır. Peyğəmbərimizi və onun mübarək əhlibeytini sevən hər bir müsəlmanı bu hadisə dərindən kədərləndirməkdədir. Artıq 26 gündür ki, Aqstavadakı möminlər Aqstava şəhər İmam Əli adına məsciddə gələrək Kərbəlada həlak olmuş imamlarımızın və həmçinin Qarabağ müharibəsi zamanı həlak olmuş şəhidlərimizi yad edərək onların ruhuna dualar oxuyurlar. Ağsavadakı möminlər öz bacardıqları qədər ehsanlar edirlər, qurbanlar kəsirlər, namazlar qırırlar. Hər gün imamların adı anılır və onların ruhlarına dualar oxuyuruq. Ağstafa İmam adına şəhər cümə məscidində imamların və Kərbəla şəhidlərin eyni də Azərbaycanın torpaqları uğrunda şəhid olanların adı çox hörmətlə anılır. Qeyd edək ki, Məhərrəm ayında Ağstafa rayon möminləri tərəfindən qurbanlar kəsilir. İmamlarımızın və şəhidlərimizin ruhuna dualar oxunur. Məhərrəm ayının birinci günündən ta bugünkü günə qədər fasiləsiz hər gün məscidimizdə axşam namazından sonra tədbirimiz olur. Kərbəla şəhidləri ilə birlikdə Allah bütün şəhidlərimizə rəhmət eləsin. Xədicə Səxavət qızı, Kamran Əskibaralı, Dünya TV.